imamlar çox ecazkardırlar. Onlar çox cəzb edirlər insanı özlərinə. Çünki ali insani dəyərləri yaşayırlar. Və bizim qəlbimizlə, ruhumuzla sinxiyyətləri var onların. Ona görə biz onları görcək, başqa şeylər yadımızdan çıxır. Eyni ilə o balaca uşaq ki, anasına çox möhtacdır. Bəzən oyuncaqlar arasında özünü itirər, amma nə qədər? Acana qədər. Bir vaxt başa düşür ki, mən acmışam. Yuxusu gələnə qədər. Onda o öz dərdinin dərmanının arxasıca qaçır. Ana onu çəkə bilir özünə. Ana onu özünə cəzb edir. Çünki anada həqiqətən onun üçün bir şeylər var. Onun acılığını aradan aparacaq. Onun o yuxusuz və narahat halını aramlığa çevirəcək bir kəsdir ana. Real olaraq uşaq bunu anlayır və anaya tərəf qaçır. Bizlər də bəzən elə olur ki, insan fitrətinin səsi ilə həyatın bu havasından bezir. Bu vaxtı da insan dinə üst tutur. Allah mütəal bu ayəni çox qəribə deyir. Buyurur ki, siz üzünüzü Allahın sizə fitri olaraq göndərdiyi dinə tərəf tutun. Deməli, demək istəyir ki, bu din sizin fitrətinizə uyğundur. Sizin elə ürəyiniz bunu istəyir. Sizin fitrətiniz, kimliyiniz buna meyillidir. Amma böyüklər üçün həyatın o qədər maraqlı oyunları var ki, böyüklər bəzən o oyunlardan ayrıla bilmir. Ona görə hadisələr baş verir. Ayılsa insan axtaracaq Rəbbini. Amma ayıla bilmir. Kərbəla baş verir ki, ayılsın.